Salam uşaqlar, bugün sizinlə mis haqqında bilmədiklərimiz nədir mövzusu ilə tanış olacağıq. Mis çox qədim zamanlardan, mis dövründən insanlara məlumdur. İlk dəfə qədim Roma və qədim Yunanistan bu metalı latın dilində kuprum adlandırmışdır. Təbiətdə misə birləşmələr şəklində, bəzən isə sərbəst halda külçələr şəklində də rast gəlinir. Misin ən gözəl bəzək daşı və əşyası hesab edilən mineral, onun tünd yaşıl rəngli malakit mineralı hesab olunur. Qədim Misir ölkəsində Xeopsa piramidalarının tikilməsində tikinti kimi məhz misdən istifadə olunmuşdu. Hətta o dövrdə Misir Fironu Tutankhamonun məqbərəsinin xəzinəsi də misdən hazırlanmışdır. Ta qədimdən bu günümüzə dək insanlar misdən bəzək əşyaları və əmək alətləri kimi istifadə etmişlər. İnsanlar qədim dövrlərdə metal pul və silah istehsalında istifadə edilən metal tərkibinin böyük əksəriyyətini də məhz misdən hazırlamışdılar. Gözəlliyi və elmi biliyi ilə tanınan Misir şahzadəsi Kleopatra qızıl və gümüş bilərziklər əvəzinə mis bilərziklər taxaraq, misin onun sağlamlıq və gözəlliyinin qorunub saxlanmasına, kömək etməsinə inanırdı. Hətta qədim dövrlərdə köçəri tayfalar özlərini qida zəhərlənmələrindən və infeksiyalardan qorumaq üçün mis qablardan istifadə edirdilər. Bu cür tayfalardan olan qadınlar özlərini virus və bakteriyalardan qorumaq üçün başlarına mis halqalar taxırdılar. Bildiyimiz kimi, tarixi keçmişdə taun və vəba epidemiyasının yayılması məhz insan tələfatı ilə baş vermişdi. Lakin bu xəstəliyin hökm sürdüyü dövrdə mis mədənlərində işləyən insanlar mədənlərdən mis metalını çıxararkən mislə təmasda olduqları üçün sağ qalmış və sağlam olmuşlar. Hətta əvvəllər xəstəxanalarda infeksiyanın yayılma ehtimalını azaltmaq üçün qapı və yataq tutacaqları məhz mis metalından hazırlanırdı. Mis antibakterial bir metal olduğundan bakteriyaların suda və havada da yayılmasına mane olur. Bəs uşaqlar, mis elementinin insan orqanizmində rolunu düşünmüsünüzmü? Misin insan orqanizmində əvəz edilməz rolu vardır. Belə ki, mis əsəb və tənəffüs sistemlərinin normal fəaliyyəti üçün lazım olan, eləcə də ağrıları azaldan, insanın əhval-ruhiyyəsini artıran endorfinlərin sintezi üçün çox vacib elementdir. O, həmçinin amin turşuların, zülalların sintezində fəal iştirak edir. Məlumdur ki, dərinin möhkəmliyi və elastikliyi kollagenin köməyi ilə saxlanılır. Məhz onun da tərkibində mis elementi var. Hətta alimlər belə hesab edir və inanırlar ki, tünd saçlı insanların ağ saçlı insanlara nisbətən daha çox misə ehtiyacı var. Çünki mis elementi saç rəngini qorumaq üçün lazımdır. İnsan orqanizmində mis çatışmazlığı erkən yaşlardan saçın ağarmasına səbəb olur. Bəs görəsən, uşaqlar, insan orqanizmində mis elementinin ehtiyacını ödəmək üçün nə etmək lazımdır? Mis ehtiyacını ödəmək üçün bir insanın sadəcə 2-3 mg mislə zəngin müxtəlif yeməklər yeməsi lazımdır. Mis, yer fındığı, fındıq, qoz, düyü, lobya, qarabaşaq, yaşıl noxud, makaron, heyvanın qaraciyərində və s. kimi mislə zəngin qida məhsullarının tərkibində daha çoxdur. İndi isə gəlin, misin tədbiq sahələri ilə tanış olaq. Bildiyimiz kimi, misin ən əsas və faydalı xassəsi onun yüksək istilik və elektrik keçiriciliyinə malik metal olmasıdır. Belə ki, misdən ən yaxşı elektrik keçiriciliyi kimi radiatorlarda, kombi kimi isitmə sistemlərində, kondisionerlərdə, kompüterlərin soyutma sistemlərində mis metalından istifadə edilir. Bundan başqa mis elektrotexnikada, radiotexnikada da
geniş tətbiq edilir. Hal-hazırda Yaponiyada hətta yüksək seismik dayanıqlı qaz kəmərlərinin istehsalında da məhz mis metalından geniş şəkildə istifadə olunur. Beləliklə, biz sizinlə bugün mis haqqında bilmədiklərimiz nədir mövzusu ilə tanış olduq. Sağ olun, diqqətiniz üçün minnətdaram.